Şaiq bu həftə məşhurları başına yığıb yollandı Xaçmaz rayonuna. Coşqun Viləş illər sonra qarşısına çıxan əsgər yoldaşını tanımadı. Biraz məsafə vardı, tanımadım. Onlar hansı mövzuda razılığa gələ bilmədi? Amma yenə də düzgün deyil, papaqlar. Xəyal edən həmkarına sərt irad. Mənə sual ver, deyə Coşqun. Musiqiçi ailəsində qonaq olub, o ki var əyləndilər. Bütün bunlar birazdan məşhurla bir gündə. Aşk onlarını koynumla üşünür. Məşhurlarımızla bir gün keçirməyə qərar vermişik. Burada açıq havada muzey var. Şəxsiyyətlər muzeyidir, bax bu muzey. Möhtəşəm bir məkandır, möhtəşəm bir yerdir. Ona görə də mən istədim ki, proqramı elə buradan start verir. Ümumiyyətlə, Xaçmazda bu cür muzeylər mi deyim, bizim belə də görkəmli sənətkarlarımıza ayrılan heykəllər ki var. Yəni, mənim çox xoşuma gəlir. Belə deyim də, bütün Xaçmazlara təşəkkürümü bildirirəm. Belə dur, bir saçma baxım, görüm burada. Baxa bilərsən. Mən də baxım. Aha. Sonra? Məşhurlar ümumiyyətlə, həmişə belə eynə ilə filanla, belə daha karizmatik. Mən məşhur ola bilmədiyim üçün. O hələ məşhur deyil. Vüqar gecəni yatmıyıq, Vüqar gecəni yatmıyıq. Biz səhər saat 7-dən bizi durquzub gətirmişsən bura, gözümüz şişdi. Tezdən, doğrudan da bunu xüsusi qiymətləndirmək lazımdır. Açılanda pəncərəm. Yolda bir problem çətinliyi olmadı, rahat gələyəm. Yə, hər şey yaxşıdır, hər şey əladır. Bir də tam səmimi cavab istəyirəm və bir sual verəcəm sizə. Heç olurmu ki, məsələn, eşitdiniz ki, Vüqar Muradov bu proqramdadır, Vüqarla istəmirəm, tamam başqa bir məşhur olsun. Hə, geri qaydırdıq, yolun yarısında geri. Mən yolun yarısında bilmişəm, artıq gec idi. Sən sonra onunla bir yol gəlir, sonra peşmançılıq fayda verir. Biləm, çox üzümə də bir uza verir dəşkində. Əslində, bir də gələ bilərdiniz, amma ayrı-ayrı avtomobillərdə gəlmişsiniz. Mən dedim, bəlkə aradan nəsə bir soyuqluq falan var. Yo, rahat oturmağa görə. Yo, soyuqluq bir də həm burada da lazım. Başqa belə soyuqluğumuz yoxdur, çox şükür mən. Neçə illərdə artıq bir xəyalən tanıdığım ən azından bir 12 il var. Burada da bir. Elə Coşqun da harusa bir 7-8 il, 10 ilə yaxın falan. Yəni Coşqun məndən sonra çıxıb. Mən dirənk uşağam. Aramızda heç bir intriqa yaşamırdı. Bizim aramızda bir xanım var da təbii ki. Gözəlliyi doğrudan göz qamaşdırır. Dünya gözəlliyi, təbii gözəlliyi. Biz belə yaxından görməmişdim. Amma heyf ki, Rəbbim boy verməyib də. 15 il öncə. Əslində mənə boy balaca görmürəm. Vüqar da mənə deyib gözləyir. Yox, verməyib də, yəni çox özləyir. Təsəllil mi? Yox, o boy deyil. Boy budur. Gözəllik. O boyla bağlı hiç çətinlik yaranır ümumiyyətlə. Yox, mən boyumdan qıyım. Qapıdan keçir. O heç başımın ortası həmişə məndə. Orada mazolqan həmişə var. Bir aydan bir razmana gedir. Amma bir söz deyim, həqiqətən. Mən xəyalə həmişə görəndə çox pozitiv əhval-ruhi alıram, həqiqətən müsbət ətəm. Niyə? Məndə niyə küsədi, bilmirəm. Nə qədər vaxtı da deyirəm o cavanlıq reseptini mənə ver. İndi bugün sabah 45 yaş olacaqam. Necə? Mən 55 bilirdim. 15 il öncə necə görmüşəm sən? Yox, 45 olmasa 43 yəni deyək. 45 nə deyək, 45 yoxdur axı. Yox, 45 yoxdur, amma ki, az da deyil, 38 yaşım var. 38 yaş. Coşqun, səndə yaşırsan? Mən də 35. 35. Ay, məndən balayım. Vüqar Muradovun yaşı. Mən 22-ni təzə qeydəm. Mənim də 15 yaşım olur bugün. Allah ömür versin sizə. Mən inanıram ki, belə gözəl insanların əhatəsində bu proqram da çox möhtəşəm olacaq. Ən gözəl yerdə gözüdür. Amma o gözü gizlədirsə artıq mən buna heç bir sözüm yox. Vüqar, biz indi qapalı məkana keçəndə çıxardacam gözləri. Görərsən, görərsən. Aranı biraz yumuşatmaq lazımdır, dalaşmasınlar. Biraz gəzinti eləyək burada. Təmiz rayon havası udaq. Ondan sonra təbii ki, gedəcəyimiz məkanlar olacaq. Soyuq deyil də məncə, hə? Əladır, əladır. Amma yenə də düzgün deyil, papaqlar. Dirəcimi. Orada qalıb, dur.
Sağ oradan gördüm seni, düştüm aşağı, attım. Oh, coşkun değil görürsen. Necə düştü? Mənim ben zadı bitirmişim. Mənə qulaq as. Mənə deyirlər Araldan, tanıdın. Deyirəm, ay yox, tanımadım. Artıq belə yaxınlaşanda gördüm. Necə deyil? Şükür, minnətdarım. Səndən var. Coşkun Viləşin əsgər yoldaşı. Hə. Tam təsadüf. Tam təsadüf. Tam təsadüf. Amma tanımadım. Birinci sözün açığı ki, biraz yo biraz hə. Məsafə vardı, tanımadım. Yaxşılığa doğru dəyişibdi. Amma kökəlib ya. Biraz kökəlib də hə. Özü çox dəyişməyib. Yox, yox. Necə var elədi? Bəxtiyar var. Xaçmaz mənim üçün çox doğma bir yerdir və Xaçmazdan mənim həddindən artıq çox dostlarım var və səni də burada görməmə həddsiz çox sevindim. Adınız necə oldu? Alik deyəm. Alik müəllim də bunun bariz nümunəsi deyir gəlmişəm. Bəli, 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 bəli. Bundan sonra yəqin ki telefon nömrəni ver. Yeri gəlmişəm. Yox, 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 100% götür, verəcəm nömrəni. İndi efirə düşürdü, onun üçün indi olmasın. Nömrəni verir. Keçərəm də burasını sonra. Bizi niyə çəkmirsiniz ki? Əsgər yoldaşımı tapmışanda bir imkan ver. Əsgər yoldaşına rastlaşıb təsadüf. Hiç çalışmasam böyle, sadece dans etsem, yesem dolsam eğlensem, dostlar bir de sen olsan yeter. Küt küt tık tık atıyor kalbim, koşuyor hızlı hızlı. Senin için deli gibi tik tak tik tak, uslanmıyor bir türlü. Küt küt tık tık atıyor kalbim, koşuyor hızlı hızlı. Senin için deli gibi tik tak. Bugün mən bələdçilik eləyəcəm. Özüm də burdan burada doğulduğuma görə buraları mən sizdən daha yaxşı tanıyıram da. Bugün elə bir ki qonağımsınız. Bəli. Hə, biz də qəbul edəcəyik. Biz də qəbul edəcəyik. Necə idi? Yaxşı idi buralar yoxsa? Qonağa süfrə açarlar yoxsa o tarla sənin bu tarla mənim? Olacaq, birazdan olacaq, birazdan. Hə, necə təsir bağışladı? Yox, bu film mənim stat idi təbii ki. Mən burada olmamışdım sözünüzü. Birinci dəfədir oluram burada. Heykəllərə baxdım, maraqlı gəldi. Mən bir də ki, sizin o coşqun demişkən arxada, kadr arxası bizə məlumatlandırmaqlarınız. Ən incə məqamları da olacaq. Biz hal-hazırda qeyd edə bilmirik burada. Sırf özü ilə bağlıdır. Ama salamlarınızı göndərdim. Məncə, kadr arxasında nələr baş verir, nələr. Vüqar Muradov. Valla təəssüflət necə ola bilər? Bizim tariximizlə bağlıdır. Bu parkda olmuşdur. Yəni, mən olmamışam sözün açığı, amma həqiqətən təəssüflətlərim. Bugün bir ilkləri yaşayırıq biz. Xüsusən də bax, bu mən nəyə fikir verirəm? Tarixdə yaşanan Şəki Xan sarayında olan həmin o şüşələr. Çizgilər. Şəbəkə deyilir. Şəbəkə. Orada hər şəbəkə o orada. Mən fikirləşdim ağlıma. Gəlmədi o söz. Mismar işləmir deyəsən. Valla çox gözəl seyr elədik buranı. Həqiqətən çox xoş oldu. Ona görə də bəlkə deyirəm bir Qarabağ mənzərəsi sevgilim seyrəsinə. Nə yerinə şəhərdə açıq havada canlı ifa. Gəl belə eləyək. Sonra deməsinlər ki, oxuya bilməsin. Öz işimiz yuxarlıdır uca dağların, üstünə bir yaraşıqdır yaşıl bağların, bizimlə bir başlamışdır öz mərçaların. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Həqiqətən Azərbaycandan başqası yalandır. Çünki mən bunu dəfələrlə demişəm, insan öz vətənindən kənara çıxandan sonra öz vətəninin, millətinin dəyərin daha çox bilir. Ona görə buranın pisinə qurban olum. Quzu kəsərəm sizə. Bəli. Bugün çox saxladım sizi burada. Sonra deyəcəksiniz ki, maşında gedə-gedə şəhərə şahi qonaqpərvər deyil filan. Yox, zarafat eləyirdik. O filmdən bir istat elə. Narahat olmayan. Əsas gəzməli idi, adama gəzməyi qalır. Əsas gəzməli, görməli yerləri gəzək. O biri həmişə var. Mənim artıq gözüm dolur xəyalədən bu cür mən etiraflar eşidəndə. Möhtəşəm etiraflar. Proqramımız davam edir. Diqqətiniz bizdə olsun. Yolumuza davam edirik. Yolçu yoluna gəlir. Bəli, yolçu yolda gəlir. Getdik. All the seas, all the winds are dancing cold. It's a dance you've never seen from a country called Moldova. Vüqar təzədir bu maşın?
Təzə götürmüsən? Bax, görürsüz də, buna bax. Özdə, hara vurmusan bunu? Ay, vay, vay. Deyəsən, pul yoxdur düzəltdirməyə. Amma əsas odur ki, bu işləyir də bu qapı. Ya Allah. Bu, toylar zəifdir. Toylar zəifdir, toya çağırın, toya. Havalar yaman soyuq deyirlər. Ne düşünürsünüz? Mən hiss eləmirəm ki, mənə hiss edir. Yəni buna güldüm. Məcburuq ki, bir qapalı məkan tapaq. Çay süfrəsi. Soyuq havada isti çayın doğrudan ayrı ləzzəti var. Təbii. Hə, indi bak çay süfrəsi arxasındayım. Mənim suallarım olacaq. Hə, axırda bizim də sənə suallarımız var. Narahat olma. Aparıcıya sual vermirlər ki, var elə bir şey. Mən də aparıcıyam. Niyə sual verir? Aparıcıya sual verirlər. Yox, aparıcı hər zaman sual verir. Sonda da bizim ənənəvi bir sualımız olacaq sənə. Yaxşı olsun, mən cavablandıracağam. Həyat yoldaşı qısqancdır mı? Qısqanc deyil mi? Maraqlı gəlir mənə. Qısqancdır, mən deyim də qısqancdır. Təbii ki, hər kişidə qısqanclıq olur. Yox, səsə baxış kimi. Mənə sual ver, deyə coşqun. Çünki sən mənim yerimdir deyə, mənim yerimdir deyə əzbərə tanıram, buradan salamlayıram. Şöv, xəyala buyur. Görüşmürəm, təbii edin. Mən zarafat edirəm, amma ən azı Yusifə salamlarımı göndərirəm. Yusif müəllimdir də. Yusif müəllimə efir vasitəsilə salamlarımızı göndəririk, izləyəcək yəqin ki. Bu, ümumiyyətlə, sənət aləmində gedib gəldiyiniz belə ailəvi varmı münasibət? Sənət ailəmindən yox. Nurəmlərlə, aktyorlarla ailəvi gediş-gəliş. Yox. Qəti surətdə? Yox, qəti surətdə. Bir dənə aybəniz kişi qoymur, yoxsa? Yox, dostlarımız var özümüzün, çoxlu dostlarımız var, ailəvi, belə tanışlar, dostlar. Məsələn, coşğunla mən bilirəm ki, çox yaxın yox. Münasibət, dost yox. Münasibəti var. Yoxdur. Yox, yəni ailəvi gediş-gəlimiz yoxdur. Yox, ailəvi bir-birimizi yox, yəni elə... Hə. Amma sadəcə belə getgəlimiz yoxdur. Oturub bir yerdə oturmur. Bizim məsələn özümüzün dostlarımız var. Buradan mən öz dostlarımıza salam göndərirəm. Öz dostlarımıza biz nə deyirik? Biz ad qoymuşuq yiyəsizlər. Yəni ki, haçan istəyiriksə yığışırıq da yeyəmiz yoxdur. Lazım olan vaxtı, hə. Bax, dostlarımız elə var, amma bu sahədən yoxdur. Sənətdə nə var, nə yox? Yenilik. Sağ olun. Yeni ifalarda. Bağladım da söhbəti bağladım. Ümumiyyətlə, indi deyəcəm, haradasa bir 3 günə, 4 günə bir klip çəklişlə başlayıram. Mən Vüqarın sözümü balından kəsim. Mən Vüqarın bir mahnısı çıxıb. Hələ mahnı çıxmamışdan əvvəl hamı ondan danışır. Hamı ondan danışır. Deməli, getmişəm maşını düzəltdirməyə. Orada bir usta var, deyir, sizdə bir Vüqar var, uzun oğlan oxuyan. Deyirəm, hə. Deyir ki, bəs... Uzun demə ona, hirslənir. Deyir ki, onun bir mahnısı çıxacaq, bəs bu cür mahnı. Dedim, şəh. Bu mahnı tutdu. Bu mahnı sevildi. Yəni ona görə mi klip fikirləşmişsiniz? Yəni artıq hələ mahnının adı deyilib, hamı oturub gözləyir ki, çünki sözlər çox maraqlıdır. Və ona elə bir klip çəkəcəm ki, çəkiləcək ki, tam fərqli bir şey, yəni tam bez kompleks, yəni tam rahat, sərbəst. Orada yəni mən də var ama. Cəsarətli səhnələr olacaq yoxsa? Bütün tanımış idmançıları, dünya çempionlarımız hamısı, yəni bu idman zalında çəkiləcək, belə bir nəzərdə tutmuşum. Orada məşq eləyən bir xanıma elə bir ki... Klip hazırlıqları başlayıb artıq. Klip hazırlıqlarını, mahnı çıxan... Ümumiyyətlə, bu son dönəmlərdə klip biraz dərdən düşüb. Mahnının adı qıdığım gəlir. Qıdığım gəlir, həqiqətən elə mahnı. Bəli, qıdığım gəlir, qıdıqlama məni, qıdığım gəlir. Kim yazıb bu mahnının sözləri, musiqisi? Mahnı əslində o qıdığım gəlir tema, elə mənim öz... İdeyamdır. İdeyam özümündür. 7-8 il qabaq mən bunu gəlmişdim. Kompleksim var idi oxumağa. Kəhər, bəs mən oyandım. Sonra oturdum, ikiləşdim, gördüm.
bizim elə Azərbaycanda bizim karifir sənətkarımız Mirzə Babayev də həmişə Məzəli mahnılar. Məzəli mahnılar, hə. Amerikada Tom Jones toxuyub, nə bilim ondan sonra digər Elvis Presley toxuyub. Bəlkə də araşdırma eləyib əslində o mövzuya. Təbii ki, yəni ki, sabah deyilməsin ki, əvvəlindən. Çünki mahnı insanın bu oyunda buxuna uyğun belə bir şey yoxdur. Yəni o mahnı sənin səsində yəni alınırsa, obraz verə bilirsənsə, yəni o deyirlər bəzən bir bu danlaqlarda özünü gözdəki bu qədər heç gör boyuna uyğun mahnıdır. Mahnı boya uyğun, maşın boya uyğun olur, paltar olur. Mahnı olmur. Və yaxud da qalxır. Çox əslində fərqli bir ritmdədir. Fərqli necə deyirlər ifa eləmişəm. Tam fərqlidir də yəni. When I get that feeling Rio in the summer you can come and meet me we can fall in love. Take me to the sea, take me to the sun. Just a little secret, no one needs to know. Oh, rendezvous. Da Coşkun Viləşlə bağlı bilirsən də nə yayılıb? Yox. Ki Coşkun Viləş zamanında oxuyurdu. Ola bilərmi ki, ifaçılıqdan çox tutuzdura bilmədi, keçdi. Aktyorluğa falan. Əslində yaxın sahələr də ola bilər. Yox. Coşkun Viləşin ifalarını da bilirik və bir çoxları da hələ də yəqin ki, evlərində, nə bilim, fleşkada, diskdə Coşkunun mahnılarını dinləyir, qulaq asır. Yox, sözsüz. Amma bir qədər elə bir ki, ikinci plana keçdi. Şükürlər olsun Allaha ki, əsas o məsələ nə məsələsidir? Elə bayaq Loru da olsa danışdıq, biz tutuzdurmaq məsələsi. Coşkunun çıxan mahnıları sevildi yetərincə. Sadəcə ölənlər bizə Allah rəhmət eləsin. Mənim atam dünyasını dəyişdi 2011-ci ildə. Ölənlər rəhmətli. Həqiqətən hər şeydən biraz ürəyim, qolum, nə bilim, fikirlərim, beynim, hər şeyim soyudu, belə deyim. Ondan sonra verdim mən akademiya, Bakı Musiqi Akademiyasına. Hazırlaşdım, verdim ora, oranı oxudum. Yəni sırf, bəlkə də indi deyən ki, coşqundur, gəlməyəcək dərsə, getməyəcək. Sırf tələb olaraq getdim mən dərsimə. Çünki özümü verdim bu sahəyə ki, biraz bəlkə də fikirlərimdən uzaqlaşım. Həmin anda sağ olsun, bizim Elmətdin məni sağırdı seriala. O da biraz fikrimi dəyişdi. O həmin vaxtlar tamamilə üst-üstə düşdü. Atam dünyasını dəyişdikdən sonra o yöndə məndə oxumaq mövzusunda biraz boşluqlar oldu. Amma bu o deməkdir ki, boşluq oldu. Mənim mahnılarım çıxdı. Biz xarici ölkələrə tədbirlərə getdik. Novruz bayramı olsun, yeni il olsun. Yəni bu cür xarici ölkələr olsun, Azərbaycanımızda olsun, bölgələrimizdə olsun. Yəni burada biz çıxış elədik. Amma sadəcə yeni xit yaranan mahnılar ki var. Artıq onları çıxartmadım, yəni üzə çıxmadı. Çünki tamamilə seriallar vaxtımı, günümü almağa, hətta həftə necə gəlib keçirdi, yəni onu bilmirdim. Amma təzə mahnılar, Vüqarın sözünə qüvvət, yeni mahnılar yazılır. Elə bayaq gəlində birində xəyələyə qulaq astırdım. İnşallah bu yaxın günlərdə çox gözəl mahnılar çıxacaqdır. Coşkun Viləş aktyor kimi daha çox gəlir əldə edirdi, maddi tərəfdən durumu daha yaxşı idi, yoxsa müğənni kimi? Yox, sözsüz ki, müğənni kimi sözsüz. Müğənni kimi daha çox. Əlbəttə. Coşkun maaşı nə olur? Yox, aktyorluqda çox şükür. Yanı var da, amma sözsüz ki, müğənnilik daha yaxşıdır. Gözlər bizim pulumuzda deyir. Əşi, o puldan danışmırıq axı biz. O puldan danışmırıq biz. Yox, gəlir olaraq sözsüz ki. Mən əslində bilirəm, bugün gedib digər ifaçılar kimi şov proqramlarda filan səhnə almaq, konsert, nə bilim, məclislər. Yəni, hər halda film setdə olursansa, bu işlərdən geri qalacaqsan biraz. Yox, mən şov proqramlara çox da getmirəm, sözün açığa. O gəlir barəsində, əslində fikrimi ona gətirmişdir. Mən təbii ki, mən zarafat edirəm burada. Təbii ki, bizdə aktyor, təbii ki, müğənnidən qat-qat aşağı qazanır, o məlum məsələ, yəni tanınmış müğənnidən. Yəni, əlavə bir biznesdə, məsələn, Xəyalət hanım işindən əlavə bir salon aça bilər. İnşallah. Yox, sualı Coşkuna. Necə bu illər ərzində doğrudan bir şey? Sualı Coşkuna verdin. Coşkuna verdin, Coşkun elə. Coşkun var biznesin var. Yox, var. İkiz dəhləyəcək. Məncə istiliyin qızartısıdır. Özün işi niyə qızarım? Özün yandırmama bax, hey. Biz istəyir.
Valla bugünkü günümüzə çox şükür. Bildimə çox şükür, qardaş. Yəni, varmı yəni? Varsa da... Belə hələ də var idi. Yəni, belə hələ də böyük deyil. Yəni, üç, məsələn, mənim obyekt. Yoxumdur, mən bunu deyiləm. 3-4 belə obyekt, yəni, elə də çox şişiriləcək bir şey deyil. Yəni. Bir neçə belə böyük mərkəzdir, hə, elə bilər. Min kvadratlıq böyük obyektdir. Moldu, hə? Moldu, hə. O qədər də sizin düşündüyünüz qədər şişiriləcək. Hayır, elə çox yoxdur. Vüqarın bildi ki, əli aşağıdır. Məsələn, avtomobilini satıb təzəliyinə, herhalda imkanı... Hayır, Vüqar yazıqından canını qutarır, və satıb. İndi avtomobili alan kimdirsə, yəqin izləyərik. Yaxşıdır, əladır qardaş. Möhtəşəm avtomobildir. Gəz tamaşaçılar, bəlli bir dəqiqə var da, verilişin hər bəlli bir dəqiqəsi var. Necə, qaçırdım. Hə, olsun, ev yox. Məndə olsun. Yəni, biz burada səmimi isə deməli, bu veriliş də fazla. Vüqardan maşını alan kamera mənə çək. Kadr arxasında bir... Dedi ki, başımdan yoxdur. Yox, dedi, elə demə. Dedi ki, mən bir Allah şahid ki, öz evimin işığını söndürüb, onun evin işığını yandırdım. Təbii ki, bunlar zarafatdır. Yəni, də suyunu yazmayacaq da işığı yandırıb ki. Bizim suyunluyla, mülünlüyla işimiz yoxdur. Yəni, nə varsa odur, sadəcə verilişin bəlli bir vaxtı var. O vaxt ərzində biz bugün həftə sonudur. Həm gün keçirdik sizlə, həm də təbii ki, müəyyən suallar verdim. Tamaşaçılara da maraqlı gəlir. Hər zaman sizi elə bir filmdə, bir səhnədə görməklə təbii ki, bu işlər başqa cür olur da. Mənə sual verdiniz, Coşqun cavab. Coşqun cavab verdi də, Coşqun imkan vermir məsələn. Mən bunu o qədər çox istəyirəm ki, istəmirəm əziyyət çəksin. Yaxşı, belə bir sual verdi də. Belə bir sual verim, o geyim məsələsində qarışacaq. Təbii ki, səhnədə olan xanımların geyim tərzi biraz fərqli olur da. Onlar biraz daha fərqli geyinməlidir. Xəyalənin görəsən geyim qarderobunda nədir? Qısa ətəklərmi daha çoxdur, yoxsa uzun ətəklərmi, yoxsa həyat yoldaşı mı icazə vermir? Tanınan simasız hər halda. Baxır da məkana görə. Buna görə sual vermək istəmirəm. Yox, bəlkə çətinlik çəkmirəm, məkana görə dəyişir, amma əsas məndə stil olaraq klassik. Klassik geyim. Klassik geyim. Görsən, yenə də mənə tərəf dönür, baxır. Yəni, kömək ilə, kömək ilə. Mən bayaq ki, sonunda özümdən verim, ona çətin sual oldu. Ona çətin. Yox, hələ geyimində də, hərəkətində də hər şeyin yerini bilən insandır. Hara nə geyinəcək, nə geyinəcək deyə onu da çox gözəl bilir. Yəni, diqqət cəlb eləyəcək bir geyim də geyimir. Yəni, yaxşı mənada deyirəm də. Amma nə geysə də ona yaraşır. Dəyərli izləyicilərimiz, alışverişimizə start veririk. Çünki bir evə gedirsən, sonra əli boş getmək ayıb olar. Elimizin adəti var. Mən də bir balaca hazırlıq gördüm. Məşhurlarımız da maşallah başlayıblar. Seçim eləyirlər. Hə, dostlar, necədir vəziyyət? Əla. Seçim eləyə bilmirik. Marketə girmişik, özümüzü itirmişik. Seçim eləyə bilmirik. O qədər bol çeşid var. Mən bildiyimə görə burada qiymətlər də ucuzdur. Hələ qiymətlərə baxmamışıq, amma hələ seçirik. Yox, mən baxmışam. Mən birinci girən kimi hələ qiymətlərə baxıram. Baxıram, çox ucuzdur. Bu çox ucuzdur. Yox, işlər. Əksinə balacadır hələ. Doğrudan. Xəyalə özü dedi ki, biz hamısı mənlikdir. Xəyalə dedi, 100 manat mən alacam. 100 manatlıq bazarlığı hələ tək mən eləyəcəm. Nə olsa biz verəcəyik. Hələ indi hələ boş getməmək şərti ilə. Ümumiyyətlə, xəyalə özü o qədər ürəkli qızdır ki, o qədər ürəkli. Bax, həqiqətən, and verir bizə, bayaqda nə adlar verir bizə, siz kimi çox istəyirsiniz, xayiş edirəm, bu mənlikdir. Doğrudan. Mən də onun andına, siz özü... Əsas məsələ bilirsiniz nədir? Marketə girməzdən öncə başqa şeydir. Əsas məsələ oldu ki, yox, həqiqətən pul maşındadır, yəni mən ala bilərəm, problem deyil. Sadəcə bu bəylər özlərincə sığışdıracaqlar, özlərincə sığışdıracaqlar, o mənə çatmır. Niyə problem verdi ki, yanında ki, bəy ola, hesabı sən ödəyəsən. Yəni, maşından gedib götürsə də bilərəm. Yəni, problem deyil, orada kasada hesablayınca mən maşından pulu götürərəm. İnsanlar niyə belə pulu bilir sizin? Yəni, mənim pulum var, fəlakət. Yox, kasada pulu hesablayana qədər aldıqlarımızı mən maşından pulu gətirərəm. Olar. Nəqd ödənişdir, yoxsa kartla? Nəqd ödənişdir. Hə, biz nə edəyəm, xanımlar bizim eləyəmək. Əsas sevindirici məqam bilirsiniz nədir? Əvvəllər marketlərə girərdik, tamamilə başqa ölkələrin malları ilə rastlaşardıq.
Amma şükürlər olsun ki, dövlətimiz o qədər inkişaf edib ki, bugün yerli məhsullar, təbii ki. Yerli məhsullarımızı görürük, o da bizi çox sevindirir. Nə gözəl. Əliniz cibinizdə olsun, gəlin bura. O xəyalənin əl cibində. Məndə valla cibindədir. Burada əl cibində olmur da, kassaya çatanda olur. Burada nə istəyirsiniz götürün də, yığın. Hə, xanımlar bizə kömək eləyə bilərlər də yəqin ki. Zəhmət olmasa, salam eləyəkim, necəsiz? Bizim bu məşhurlar istəyir ki, bazarlıq eləsin. Evə gediriksən, mütləq karobka şokolad olmalıdır. Nə ala, bir məsləhət görürsünüz. Şokolad karobkası olmalıdır, mütləq qonaq gediriksə bir evə. O bizim adətimizdir. Mütləq olmalı. Mütləq olmalıdır. Sibircan şəkli olan yoxdur. O standart paketdir də o. Normal yəni, olmalıdır. Bax, bir dənə bundan götürək. Bax, musiqiçi evinə gedirik. Biz də musiqiçiyik. Və musiqiçi üstündə notlar olan, bax, bax, bax. Aşağı olarsın. O uzun olmaq belədir. Görsən necə gördün? Biz aşağılara baxırdıq. Biz aşağıları görürdük ya. Hə, bu birinci seçim. Xəyalə xanım dəstə boydu, mən ucə boyam. Xanımlar adətən bazarlığa daha yaxşı olurlar kişilərə nisbətən. Kişilər biraz bazarlıq eləyə bilir ki, sanki seçim məsələsində xanımlar daha öndə gedir. Yox, mən sizə bir şey deyim. Çox üzürsən, fəal. Artıq bugünkü günümüzdə kişilər xanımlardan daha çox güclü bazarlığa gedir. Kişilər, siz dediniz necə? Yəni, xanımlar daha yaxşıdır. Xanımlar yaxşı bazarlıq edirlər ki, o vaxt ki, axırda hesabı kişilər ödəyəcək. Bugün hesabı axırda mən ödəyəcəmsə, buyursunlar kişilər bazarlıq. Məncə yox, bax, mən böyük markete girəndə, yəni, əlimə nə keçirsə alıram. Amma xanımlar necədir? Xanımlar misal üçün fikirləşir ki, evdə bu var, bu yoxdur, bu var, bu yoxdur. Sırf onu uyğun edir. Onda mən kişiyəm. Amma sadəcə... Mən də elə bazarlığa girəm. Bir insan tutma, hər şey yığıram. Mənim əlimə nə keçdir, artıq bazarlığa edirəm. Çünkü ən çox sevdiyim işlərdən biri. Əlimə atmaq olmaz. Nəyə ehtiyac varsa onu eləyək. Ağzımız qızışdı söhbətə. Gözün görüb, könlün istədiyinə nəsə ola bilər. Çox da ki, xəyalə burada deyib, mən 100 manat mənlidir. Gələ olmazsa, söylərə o. Biraz siz də kömək edəsiniz gərək. Başlayın, gəlin, olmaz. Ruben yüklədiniz bu gün xəyalə. O andın qarşısında... Hə, bu tərəfə gəlin. Ay, Ruben, elə bu şokolad karobkası 100 manat deyil. Gəlin, görün. Olmaz, aşı, burada ucuzdur. Qoy, gedək, baxaq, qiymətinə dedilər. Rayonunun Mürşudova kəndindəyik və bu kəndə gəlməyimiz də Coşqun müəllim təsadüfi deyil. Hörmətli məşhurlar, bugün bir ailə bizi burada qonaq eləyəcək, o ailənin qonağı olacaq, alışveriş də elədik də, yeri gəlmiş. Soyuqdur deyəsən. Soyuqdur da, girə evə. Soyuqdur, tir-tir titriyirik və bizim burada, salam eləyəkim. Ev sahibi Ədalət dayı. Hoş gördük sizi, necəsiniz? Salam edin. Qonaqlar gətirmişik də sizə. Hoş gördük. Qonaq qəbul edirsiniz, yoxsa çıxaq gedək? Məndə arxada bura kimi gəlmişəm, Tutka var, qoy gedim orda. Yollarım. Məşhurlarımızla birgə yollandıq sizə. Tomma, və mən bildiyimə görə də ürəyiniz yadır. Bax, bu məşhurları qonaq eləmək. Yox? Hoş gəlmişsin, hamı. Çox sağ olun, çox minnətdarım. Bir çay süfrəsi olacaq. Əlbət ki, olur. Və səhərdən bunları küçələrdə gəzdirirəm, soyuqdan ölürlər. Belə olmaz, Ay, qardaş, oradan soyuqdan ölür, deyir, gəl içəridir, hə? İşarə ilə bura, gəl, gəl, içəri, gəl. Məclisimiz düzəldi. Düzəldi. Qonaqlar hamısı gəldi. Məclisimiz düzəldi. Düzəldi. Yuxarı başa tez keçin oturun yeyin için. Yuxarı başa tez keçin oturun yeyin için. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Hey.
Belə, dəyərli izləyicilərimiz, biz hal-hazırda Qasımovlar ailəsinin qonağıyıq. Mürşudoba kəndində yaşayır Qasımovlar ailəsi. Çox doğma insanlardır, yaxın insanlardır və xüsusilə də incəsənət ailəsidir. Mən sizi elə-belə bir yerə gətirməmişəm. Və sizi də çox yaxşı tanıyırlar və sizə xüsusi sevgiləri var. İndi mən, təbii ki, o məşhurları izləyəndə elə tamaşaçılarımız olur ki, bəzən evdə oturub efirə birbaşa fikir söyləyirlər ki, kaş mənim yanımda olsaydı ona belə bir sual verərdim və yaxud onda bunu bəyəndim, bunu bəyənmədim. İndi bugün bu məşhurları, Ədalət dayı, gətirmişik sizə. Nə demək istəyirsiniz? Hansını bəyənirsiniz, hansını bəyənmirsiniz? Tam səmimi. Amma xahiş edirəm, üçümüz də tərifləməyik. Hə, tərif olmayacaq bugün, tərif olmayacaq. Sizə minnətdaram. Çox sağ olun, çox sağ olun. Siz çox sağ olun, bizi qəbul edirsə görə. Bələ, qaldı ki, siz verən sualı mən üçün də qəbul edirəm. Qəbul eləməsəyədə qapdın qaytarar da. Bizdə elə şey yoxdur. Birindir bağlamıyorum, bu da üçün də qəbul edirəm. Təbii ki, sevirsiniz də sevirsiniz. Yox, belə deyil, qapısına qonaq gəlibsə, qəbul eləyəcək də biz qonaqpərvər xalqı axı. Xoşu gəldi, istədi, istəmədi, qəbul eləyəcək təbii ki. Haqlısınız. Və Həbibə xanım da... Kim qonağı qapıdan qaytar? Həbibə xanım da bu evin sahibəsidir və mən bildiyimə görə Xəyali xanımın xüsusi simpatiyası var, yox? Bəli, bəli. Çox xoşladığım, çox sevdiyim aktrisadır. Çox xoş gəliblər, gözümün istəyəri var. Nətər həmişə deyilən kimi, qonaq bizim evimizin taycıdır. Xoş gəliblər. Xoş gəlib, səhvalar gətirirlər. Xoş gəlib, səhvalar gətirirlər. Və Vüqar Muradovdur, bilirsiniz də yəqin ki, səsini maşallah, bir gür səsi var ki, gəl görəsən. Hə, kadr arasında bir qəşin yoxdur. Kəmənin kadr önünə keçmişik. Hə, təbii ki, nə baş verir burada? Kadr arasında tanıram da, kompleksim var. Tərifləyəndə? Yox, oxuyanda. Hə, oxuyanda. Mən sizə, mən bayaqdan deyirdim sənə aktrisa kimi səni tanımışlar. Mən deyirəm də, yoxsa aktrisa deyilər. Hədə, bəzi insanlar, bir qism insanlar aparıcı kimi tanıyır, bir qism insanlar aktrisa kimi tanıyır. Rejissor kimi əsas odur, tanıyan yoxdur, əsas odur. Əsas odur ki, tanıyan yoxdur. Hə, əsas odur, tanıyan yoxdur. Çoxdur bir dəşik, ifaçı kimi daha çox sevirsiniz, yoxsa ki, aktyor kimi? Yox, bəyəm, mənim kimi. Son vaxtlarda başlayıb da, görmüşəm deyəndə yəni ki, bilmirsiniz o filmə çəkilir. Bilmirəm. Hə, elə bildim görmüşəm dediniz də sadəcə. Dedim birdən səhv salarsınız, qarışdırarsınız. İkimiz oxşadıq. Ədalət məlumə çox sıxışdırmıyor. Açacaq sancı. Soyuldan dilimdə dolaşır. Və bəyanət də Ədalət dayının oğludur və musiqiçi də o da. Və qəşəq qarmonu ifa edir. Ondan sonra başqa nə musiqi alətidir dəyanət? Həvəskar musiqiçidir, yəni. Həvəskar musiqiçidir? Hə, Hüseydir, Zurnalı, Balabanlı, bələn kimi. Bəli, məşhurlardan daha çox kimlərə belə baxırsan, izləyirsən, onlar haqqında nə bilirsən, maraqlıdır mənə. Valla, hələ... Tanış gəlirlər, yoxsa? Üçü də hələ tanışdır, həmişə hər bir efir olan simalardır, yəni. Üçün də sevirəm. Bak, təkrarçılıq olmasın. O məşhurlar ki, efirdə baxanda deyir, ay Allah, mənim yanımda olsaydı, ona belə bir sual deyilərdim. Və yaxud burada bunu, nə bilim, düz eləmədi mənə görə. Və bu insanlarla bağlı nə düşünürsünüz? Və yaxud da plantası görsəydim, bir qaşıq suda boğardım. Ay, sabah, o da ola bilər. Mən inanmıram, bu sima kimisə boğa, amma sadəcə necə söz ola bilər, deyə bilər onu. Özbə sığortalıyırsan. Hə, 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 hə. Bax, bax, bir söz deyərik də inşallah. Bir söz deyərik də. Təsəddə, açınız siftəriz. Mənim nə sabah, dəyəndə nə sabah. Sıraz ürkütmürlər, yavaş yavaş. Və bizim, belə deyim də, Ədalət dayı musiqiçidir, köhnənin musiqiçilərindəndir. Və mən istəyirəm ki, bugün Atabala bir möhtəşəm bir şey ifa eləyəsiniz. Həm bizim məşhurlar da görsünlər, hara gəliblər də. Mən onlara əslində sizin ailə haqqında məlumat vermişəm kifayət qədər. Məmuniyyət verirəm. Hazırsınız? Şahiq, əslində bu ev şəxsən mənim üçün iki qatda olmalıdır. Bir, bizi qonaq olaraq dəvət elədiklər üçün təşəkkür edirəm. Bir də ki, üstünə gəlirik o musiqini. Biz musiqi insanları, musiqiçilər çox həssas kövrək, zərif insanları. Ağladasın. O boyumuzla, bu konumuzla deyil, o fərq yoxdur. Nə boyda olsa, musiqi insanı çox həssas olur. Həm də insan istərsəməz xoş olur. Həmən gələm, musiqi alətlərini görürəm, musiqi... Not evin divarlarından o notlar sallanıb, bu mənə çox xoş təsir bağışlayıb. Hər üçümüzə, işlərinizə, uğurlar, nailiyyətlər arzulayıb. Çox sağ olun. Çox sağ olun. Ədalət elə danışdı, elə bir ki, bu da qovacaq bizə. Allah'ın yeşil danışdı, da ne bilərsiniz? Çay içəyə sonra, başıma gəlmədi. Çaydan sonra. Yox, mən sizə bir dənsə gəldiyiniz üçün. Çox sağ olun. Kəmdən bayaqları, sən bir-iki sual verəndə Ədalət mənimdə bir balıca həyəcan gördüm.
Yəni o da insanın daxili təmizliyinə yəni gəlir. Sadəcə ona görə bəlkə də sevgisi hansı sözünü çatdıracaq deyim. Deyirəm nə yaxşı Allah dinləyir məni. Bu sevgidən sonra o stresslər məhv olacaq. Bəli, o da mən istəyirəm ki, möhtəşəm atabaladan bir gözəl ifa ala. Bəli. Düzdürmü? Ondan sonra təbii ki, alqışlarınızı müşahidə edəcəyik də sizə. Bir arada getdim o tərəfə, nəsə. Vüqar, hə, maşın satanda mənim cibində biraz pul var idi. Əl atdı cibinə. Getdim ki, pulu alam, bu dəqiqə çıxartdı əlin cibində. Dedim, neyin idi? Marketdə hesab mənim boynuma atan insandan sən şabaş mı gözləyirsən? Mən bir daha təşəkkür edirəm. Bizim də dəvətimizi qəbul edəndiniz. Və bu ailəyə də təşəkkür edirəm ki, bizi gülər üzlə qarşıladılar, həqiqətən. Və bir stəkan çay versələr. Şad olardım. Yəni heç pis olmaz əslində. Deyəm mən sizi gətirdim də qardaş, hardadır şey stəkanlar aldım. Biraz qonaqlar Kömək edeyim sizə. Ha, niyə eləmirsən? Ay bu mayvadan kişi. Nə olur burda nə olur? Ay maşallah. Çox təşəkkür edirəm, qapınızı bizə açdınız. Həqiqətən də çox xoş oldu və mən düşünürəm ki, bizim məşhurlar da eyni fikirdədir. Təşəkkür edirəm də, cəmat. Niyə özümüzün dilimiz yoxdur, biz gözləyirik. İşarə edirəm. Göz oyunu ilə danışdı sən. Sən yekunlaşdırdın biz təşəkkür edirik. Sağ olsunlar, evləri. Yox, yox, yox. Salam, sağ ol deyə. Görsən, mən haçan ağzımı açıram bir kəlmə söz deyim. Bu ikisi imkan vermir. Mən susuram. Mən susuram. Mən haçan ağzımı açıram nəsə deyim, bu ikisi imkan vermir. Ona görə susuram. Bu rəllilik elədir. Hə, Xəyalə xanım, buyurun, söz sizdədir. Sanda ebiyyatı bir kəlmə də gəlsin. Minnətə bax, ey. Heç nə. Xəyalə, sağ olun. Xəyalə, fikir vermir. Çox sağ olun, həqiqətən qapınızı açdınız üzümüzə, gəldik. Tanış olduq bu hansı kəndi idi? Müşüd Oba kəndinin hansısa bir ailəsinin nümayəndə, kəndin nümayəndələri ilə özü musiqiçi ailəsi olduqları, laf xoş.
olmaları laf hoş oldu. Çox sağ olun. Ən azından da qızındıq. İsti çay içdik, soyuqda qalmışdıq çöllərdə. Elinizə həmişə şaxlıqlara gələk. Qonaqlı qaralı nəvrət həmişəm. Sizə də təşəkkür. Yəni Nabran yolunun üstündədir də. Hə, biz tez-tez gedib gəlirik. Gələ bilərlər də. Nə vaxt ürəyimiz istəyirsə. Bağ da burada yerləşir, meyvə falan. Yayda var, ümumiyyətlə gözəl olar həm. Təbii ki, gəlməyəcək, o heç məlum məsələdir. Musiqi sevənlər, gələnlər də, gidənlər də. İncə sənət olanlar. Aparıcımıza, verilişimizə təşəkkür eləmək istəyirəm. Çox sağ olun. Sağ olun ki, dəvət elədiniz. Sabah qardaş mənə təşəkkür eləyir olmuşdur. Yox, dəqiqədən təşəkkür edirəm ki, dəvət elədiniz. Yenə də minnət qoymaq kimi olmasın. Yəni, ilk dəfə idi çıxdım şəhərdən, gəldim rayona, amma mənə xoş oldu. Yəni, ilk axırıncı olmaz da, axarıncı olar. Yəni, bir istirahat elədiniz, deyəmə, belə düşündüm. İstirahat elədim və xoşuma gəldi, yəqin ki, davamlı olaraq. Qarşılıqlı. Biz təşəkkür sənə, stop kamil olan olsun, bir iş bitəndən sonra bilməyəcəyik. O cəmat elə bilə qulsat qoyarsın, cibmə, elə şey olmaz əkşi. Çox sağ olun, mən də təşəkkür eləyəm. Həqiqət söz nəsil mənasında. Bugün həm çox yuxusuz, həqiqətən çox yuxusuzam, yəni yatmamışam, bir sutkadan çoxdur. Amma buna baxmayaraq, həqiqətən, ümumiyyətlə, bizim bayaqdan, səhərdən, gələndən, bizim burada gəzintilərimiz, getdiyimiz məkanlar hər bir çox möhtəşəm idi və sonda sıcaq bir evdə, bu isti bir evdə isti münasibət bizə qarşı göstərildi. Təşəkkür edirəm. Qapınız həmişə qonaqlı qaralı olsun. Yaxşı insanlar gəlsin qapınıza, xoş insanlar gəlsin. Təşəkkür edirəm. Həqiqətən, Xaçmazdan həmişə keçid kimi istifadə edirəm. Gəlmişik Xaçmazdan keçib, Nabrana keçmişik. Xaçmazın özündə düşüb, gəzib, belə hər tərəfindən tanış olmamışam. Nə yaxşı, ilk təəssürat idi, ilk təəssürat nə hər halda müsbətdir. Buyurun, Coşqun. Mən də Vüqar müəllimə çox sağ ol bildirirəm. Mən bir-bir söz verirəm, sağlıq deyəndə. Vüqar çıxmıram, mən nə eləsən? Mən Coşqunun yerinə də Mən, onun üçün yuxusuz qalmaq lazımdır biraz. Yox, mən ondan da əvvəl yuxusam. Söz gəlişi demirəm, haradasa bir həftə olar ki, biz normal yuxu yatmırıq. Nəysə, onun buna heç bir adəti yoxdur. O bəhanələrdir, bir qarat qırabın. Mən Ədalət müəllim sizə, ailə üzvlərimizə, Həbibə xanım sizə çox təşəkkürümü bildirirəm. Həqiqətən, Xaçmaz mənim üçün yad bir yer deyil. Mənim özüm əslən Qarabağlıyam. Amma bura gələndə həqiqətən mən öz evimə, yəni bu rayona deyirəm. Bu rayonun cəmaatı mənim üçün çox doğmadır. Bura gələndə həqiqətən öz rayonuma, öz elimə, obama gedirəm. Xəyələ də mənlə Füzuliyə gedəndə elə olur. Şayq, sənə nə deyə bilərəm? Sən artıq bəllidir. Elə bir deyəcəyim ki, artıq o sözünü demiş bu sənətdə filan. Hə, yerim bəllidir, ünvanım bəllidir, ayrı bir də. Nə zaman istəsək gəlirik, gedirik. Xaş eləm bizim kamerə çəkənlərimizə, Həbbə xanımı bir dənə öz mimikasını çəksin həqiqətən. O gülər üzdük, nə edirsən deyər. Qapıya girəndə elə təbəssüm. Onun əksi yoxdur. Bəli, bəli. Onun üçün var olun, inşallah qapınızdan hər zaman toy, bayram, nişan, səs sadası gəlsin. Yeri gəlmişkən, dəyanətin bax, nişanlanıb dəyanət, hə, nişanlıdır da yox. Xoşbəxt olur. Toy olacaq, yayda yoxsa üstə ilə? Allah xoşbəxt olur. Yayda. Yenə deyəndə ki, nişanda mı evlənir bu? Birinci dəfə. Ha, yenə dedin yayda. Yox, o dedin yayda gəlir. Tezə biz veriblər sonra. Dedin yenə yayda, bax, şey, baxarsan, montajda baxarsan. Yox, bildim, başa düşdüm, mən çıxmışam. Mən dedim, yox, ikinci, üçüncü dəfə deyə bilərəm. Mexanika səhv edə, nətir İnşallah. Sonda da bir gözəl musiqi olacaq, dəyərli izləyicilərimiz. Kiçik bir musiqi parçası ilə proqramımızı yekunlaşdıracaq. Səs işlədi, işləmədi. Bunun bizə heç bir aidiyyəti yoxdur. Bəli, müğənnisiz oxumalısınız. Bəli, oxumalısınız. Aparıcı necə danışırsa, gəldi. Məclisimiz tamam düzəldi. Sol ver, sol ver, sol ver. Sol ver, sol ver. İlişdi. Hamısı gəldi, mən laf da saldı. Məclisimiz tamam düzəldi. Düzəldi, qonaqlar hamısı gəldi. Məclisimiz tamam düzəldi, düzəldi. Yuxarı başa tez keçib oturub yeyin için. Yuxarı başa tez keçib oturub yeyin için. Tez düzün qədəhləri, tez düzün çay sizin ay qədəhlərə çay sizin. Çaysızın ay qədəhlərə, çaysızın Çay olub indi bizə dost, səninə söylərim
söylerik toz. Çağ yolu bindi bize toz, şenine söylerik toz. Kes düzünü kadehleri, tez düzün. Çay süzün ay kadehlere, çay süzün. Kes düzünü kadehleri, tez düzün. Çay süzün ay kadehlere, çay süzün.